Jungle. Xalq artisti rejissor Ramiz Əzizbəyli uzun sürən ağır xəstəlikdən sonra vəfat edib. Yeniabaz.com xəbər verir ki, bu barədə APA-ya onun yaxınları məlumat verib. Azərbaycan Milli Konservatoriyasının Muğam Kafedrasının müdiri xalq artisti Arif Babayev səhhətində yaranan problemlərlə əlaqədar təcili olaraq Türkiyəyə aparılıb. Bir yazı reportu istinadən xəbər verir ki, həkimlər Arif Babayevin Türkiyədə müalicə olunmasını məsləhət görüblər. Qeyd edək ki, xalq artisti ötən ilin sentyabrında insult keçirib. Babayev daha əvvəldə Türkiyənin İstanbul şəhərindəki xəstəxanalardan birində əməliyyat olunub.